Satmaq olar ya daşlar ha? Daşlar satmaq olar. Ha ha. Elə lön yel lön bəri qayıtsın, daşsın bəri. İndi Eyüb deyəcək ki, bu nə hasa sökülür. Bunlar məndən pul alır bunun ötürü. Gələ bu göstərməyədi. Yerin beton var. Bu da bu təzə uşaqdır, gəlib çıxıb bizim aralığa, haradansa bilmirəm. Nədir? Elmir evlərində ölür.